oftalmoloq Şəhla İsmailzadə uşaqlarda görmə qüsurları və onların aradan qaldırılması yollarından danışacaq. Uroloq Elza Binnətova və uroloq-androloq operator doktor Anar Məmmədov kişilərdə və qadınlarda uroloji xəstəliklər və onların müalicəsi haqqında danışacaqlar. İnvaziv kardioloq Rasim Məhərəmovun təqdimatında həftə içi 5 gün ictimai kanalda. Proqramımızın birinci yarım hissəsində biz görmə problemlərini müzakirə edəcəyik. Gözlərimizin sağlamlığına bağlı bəzi fikirləri həm öyrənmiş olacaq, həm paylaşmış olacaq sizlərlə. Bu arada onu xatırladım ki, 404-1179 telefon nömrəsinə zəng edin və əlbəttə suallarınızı əsirgəməyin. Çünki çox önəmlidir, sizləri maraqlandıran hər hansı bir sualınız varsa, həkim oftalmoloqun buradakı proqramın ilk yarım saat ərzindəki çıxışı çox marifləndirici olacaqdır. Beləliklə, studiyamızın qonağı Star Lab Tibb Mərkəzindən dəvətli həkim oftalmoloq Şəhla xanım İsmailzadə bugün studiyamızın qonağıdır. Salam. Salam əleyküm. Xoş gəlmişsiniz. Çox sağ olun. Şəhla xanım, biz çox önəmli bir mövzudan bəhs edirik. Görmə qüsurlarından danışırıq, onun səbəblərindən bəhs edəcəyik ilkin olaraq. Ümumiyyətlə, görmə qüsurları bir çox səbəblərdən ola bilər. Statistik olaraq və praktik fəaliyyətinizə bağlı olaraq daha çox hansı səbəblərdən dolayı görmə qüsurlarından söhbət gedir və görmə qüsurunun formalarından da biraz bəhs edəcəyik. Bəli, ilk öncə təşəkkürümü bildirmək istəyirəm dəvətiniz üçün, doktor. Görmə qüsurları dedikdə ən çox biz miyopiyadan narahat oluruq son illərdə. Bundan başqa hipermetropiya, yəni uzaqdan görmə qüsuru və astigmatizm də mövcuddur. Lakin miyopiya son illər texnologiyanın yüksək inkişafı ilə, elektron vasitələrin inkişafı ilə əlaqədar olaraq çox geniş vüsət alıb, hətta statistik göstəricilər onu göstərir ki, yaxın 10 il ərzində miyopiyanın miqdarı əhali arasında gözlənilməz bir həddə çatacaq. Hal-hazırda inkişaf etmiş iri şəhərlərdə əhalinin 25-30% miyopiyadan əziyyət çəkir. Miyopiya dedikdə yaxından görmə qüsuru nəzərdə tutulur. Yəni bu cür insanlar, yaxından görən insanlar yaxını yaxşı gördükləri halda uzaqdakı əşyaları, predmetləri ikiləşmiş, dumanlı, qarışmış şəkildə görürlər və bu onların həyat keyfiyyətlərinə çox pis nəticə göstərir. Yəni miyopiya dediyimiz yaxından görmənin qüsurudur. Bəli, yox, uzaqdan görmənin qüsurudur. Uzaqdan görmənin qüsurudur. Belə insanlar yaxını çox yaxşı görürlər. Aha. Uzaqdakı əşyaları dumanlı, qarışmış şəkildə görürlər. Miyopiyanın bu dərəcədə geniş vüsət almasının səbəbi texnologiyanın inkişafıdır. Çünki fasiləsiz olaraq yaxına məsafə göz yükü həddindən artıq çoxdur və məktəblərdə yüklənmiş dərs rejimi uşaqlara çox pis təsir göstərir bu mövzuda. Yanaşı olaraq şəhərlərdə passiv həyat tərzi, xüsusilə də kənd əhalisinin son illər urbanizasiya olaraq şəhərə axını və əsasən də keyfiyyətsiz qidalanmanı burada qeyd etməyə bilmərik. Burada göz üçün xeyirli olan vitaminlər, mikroelementlərdən kasad olan balanslaşdırılmamış qidalanmadan söhbət gedir. Bunlar hamısı bu problemin araya meydana çıxmasına səbəb olur. Digər zəiflik göstəricilərindən hipermetropiya. Bu əsasən deyək ki, miyopiya qazanılmış olur əksər hallarda. 8-12 yaşlarda meydana çıxır. Orada da anadan gəlmə genetik meyillik söhbəti var. Lakin xəstəliyin özü 12 yaşlara doğru meydana çıxır və 20 yaşa qədər progressivləşir. Lakin hipermetropiya, yəni digər bir miyopiyanın əksinə olan görmə zəifliyi, belə xəstələr yaxını pis görürlər. Yəni bu cür uşaqlardan əgər söhbət gedirsə, məktəblərdə müəllimlər onların yaxşı oxumamağını göstərə bilər və yaxud da evdə valideyn görür ki, belə uşaqların xətti pisdir. Yaxına məsafədə oxuyarkən, yazarkən onların gözləri, başları ağrıya bilər. Bunlar hipermetropiyadır. Bütün bu görmə qüsurları anadan, atadan genetik olaraq uşaqlara ötürülür. Məsələn, belə bir statistik yenə rəqəmlərə müraciət etsək, valideynlərdən birində görmə qüsuru olarkən uşaqlarda 30% halda bu problem özünü göstərəcək. Lakin hər iki valideyndə bu qüsur varsa, 50% halda bu uşaqlarda görmə zəifliyi özünü göstərəcək. Astigmatizm isə tamamilə fərqli bir görmə qüsurudur, doktor. Burada bir gözdə müxtəlif dərəcədə olan görmə zəifliyinə söhbət gedir. Bu da anadan gəlmə yenə sayılır və göz almasının quruluşu ilə əlaqədardır. Astigmatizm olan xəstələr həm yaxını, həm də uzağı pis görürlər. Bütün hallarda bu sadaladığım 3 halın üçündə də vaxtında gecikmədən oftalmoloq müayinəsindən keçmək və lazımi tədbirlər görülməli və düzgün eynək seçilməlidir.
Yaxından görmə və uzaqdan görmə qüsurları əlbəttə fərqlidir, amma yanaşmalar da fərqli ola bilər orada, müxtəlif xəstəliklərin səbəbindən də qaynaqlana bilər. Amma biz uşaqlardan bəhs etdik, 8-12 yaşda vurğuladınız, amma yetkin insanlarda, böyüklərdə müəyyən bir yaş həddindən sonra bu fizioloji ola bilərmi? Gözlərin zəifləməsi? Bəli, məsələn, yaxından görən və ya uzaqdan görməklə bağlı. Bəli, bəli, tamamilə düz buyurdunuz. Təxminən 40 yaşlara doğru orqanizmdə bütün orqanlarda təbii qocalma prosesləri başladığı kimi gözün özündə də hansı ki yaxını görmə gözdə olan billur vasitəsilə həyata keçirilir. Billurun öz qabarıqlığını artırıb azaltmağı nəticəsində gözdə olan billur deyək ki qocalır və biz buna presbiopiya deyirik yaşla əlaqədar olaraq. Yaxından görmənin zəifləməsi. Bu bir xəstəlik hesabı olunmur. Sadəcə olaraq belə insanlarda yaxın üçün yaşa uyğun müvafiq eynəklər verilir və həmin insanların iş keyfiyyətləri təmin edilir. Yəni bu bir diaqnoz deyil, sadəcə yaşla əlaqədar olan bir patologiyadır. O zaman necə ayırd etmək olar ki, hansısa xəstəliyin yaşa bağlı nəticəsində bu baş verdi, yoxsa doğrudan da fiziolojidir və bəli, yanaşma necə olmalıdır? Çox gözəl sualdır bu da, doktor. Bunun üçün yaxşı cihazlar var, avtokeratorefraktometr cihazlardır. Müasir dövrdə paradoksal da olsa nə qədər cihazların, texnologiyanın inkişafı bir tərəfdən görmə orqanının xəstəliklərinə düzgün şəkildə yanaşmaq, düzgün diaqnoz qoymaq üçün kömək edirsə, digər tərəfdən isə görmə orqanının problemlərinə gətirib çıxarır. Bəli, refraktometr vasitəsilə hər bir insanın istər uşaq, istər böyük olsun, gözün optik refraksiyası deyirik, ölçülür və həmin nəticəyə əsasən demək olar ki, bu insanda əvvəldən görmə qüsuru olub, yoxsa 40 yaşdan sonra yaranmış patologiyadır. Məsələn, əgər problem 40 yaşdan sonra bayaq danışdığımız presbiopiyadan gedirsə, onlarda refraktometr göstəricisi normaya uyğun olaraq göstərəcək. Sadəcə olaraq billurun elastikliyinə görə yaxın eynəkləri seçilməlidir. Eynəkdən qurtulmaq şansı var mı, yoxsa eynəklə davam edirmi sona qədər? Əlbəttə ki, var, doktor. 18-20 yaşlara doğru lazer əməliyyatları göstəriş deyil, çünki həmin yaşlarda orqanizmin ümumi formalaşması başa çatmayıb, o cümlədən gözlər də elədi. 18 yaşdan sonra daha yaxşı olar ki, 22 yaşlara doğru. Eksimir lazer dediyimiz bir əməliyyat növü var ki, həmin əməliyyat vasitəsilə tamamilə eynəklərdən qurtulmaq mümkündür. Biraz daha bizim suallarımız çəp gözlüklə bağlıdır. Çəp gözlük, daxili çəp gözlük və gözlə görünən çəp gözlük haqqında biraz bəhs edərdik. Özəlliklə valideyn sualı vardı bizə. Instagram ünvanımızda daxili çəp gözlüklə bağlı biz bir gün öncədən anons veririk. Ertəsi gün qonağımız kim olacaq və bizim suallarımız da gəlir. Çəp gözlük olsa soruşacaqdır, amma daxili çəp gözlüklə bağlı müraciət vardı bizə ki, mən belə baxanda övladımda onu görmürəm, amma təsbit olunur ki, daxili çəp gözlük var. Bu nədir? Görmə qüsuru yarada bilərmi? Və bunun müalicə olunmasına ehtiyac varmı? Ümumiyyətlə, sualı biraz daha böyütsək, çəp gözlük görmə nədir və görmə qüsuruna səbəb ola bilərmi? Çəp gözlük çox böyük bir patologiyadır, əslində böyük bir mövzudur. Çəp gözlük özü görmə qüsuruna səbəb ola bilər və yaxud da əksinə görmə qüsuru özü çəp gözlüyə gətirib çıxara bilər. Bu əsasən olur iki gözdən birində. Əgər zəiflik nəticəsində çəplik yaranırsa, bu zaman iki gözün birində mütləq zəiflik olmalıdır. Yəni bir-birindən fərqli zəiflik olmalıdır ki, zəif görən göz çəpləşsin. Bunu belə bir izah etmək olar. Hər göz özü cüt orqan olduğuna görə hər bir göz ətraf mühitdən xəyal individual olaraq qəbul edir və beynə çatdırır. Sadəcə beyin ali bir orqan olduğuna görə iki gözdən alınan görüntünü birləşdirir. Fuziya refleksi deyirik elmdə buna və bir görüntü yaranır. Əgər gözlər arasında fərq varsa, bu zaman pis görən göz avtomatik görmə haqqından uzaqlaşdırılır və həmin göz çəpləşir. Doktor, fikrimizi davam edəcək. Biz telefon zəngimiz var. Canlı telefon xəttində tamaşaçımız var. Əli Bala bəy, salam. Salam, mələk məhkəm. Buyurun, sizi dinləyirik. Həkim, mən həkimə sual vermək istəyirəm ki, kataraktanı əməliyyatsız müalicəsi var ya, yoxdur? Neçə yaşınız var? Çoxdur, yaşım 70-70-əm. Neçə, 70? 70-i keçmişəm. Hə, 70-i nə qədər keçmişsiniz, neçə il keçmişsiniz? Bir 75 yaşım var. 75 yaşınız var. O kiməsə görə çoxdur, kiməsə görə çox deyil. Ona görə də psixoloji olaraq qəbul etməyin. Mən uzağı yaxşı görürəm, yaxını görmürdüm, eynəyim var o heç olmazsa. Bu son vaxtlar təxminən olar bir ildir.
sağ gözümdə torlanma var. Həkimə müraciət elədim, dedilər kataraktadır. Mən əməliyyat olunmalıdır. Əməliyyatsız keçinə bilərəmmi? Malicəsi var mı? Mən bir sual səsləndirim. Şəkərli diabetiniz var mı? Nə şəkərli diabetim var, nə təzyiqim var. Allaha şükür onlardan uzaqam. Təşəkkür edirəm. Sualınıza görə Allah şəfa versin. Gəlin dinləyək. Katarakt da tamamıyla cerrahi patologiyadır. Onun heç bir konservativ müalicə metodu yoxdur. Əgər əməliyyata gedərsə, həmin xəstədə digər yanaşı olaraq göz təzyiqi, yəni glaukoma dediyimiz patologiya, şəkərli diabet və yaxud da şəkərli diabetin göz ağırlaşması olan diabetik retinopatiya yoxdursa, torlu qişan normal şəkildə öz funksiyasını yerinə yetirirsə, katarakt da özü sadə bir xəstəliklərdən hesab olunur bugünkü texnologiya üçün və çox yaxşı nəticələr verən cerrahi əməliyyatla tamamilə aradan götürmək mümkündür. Lakin təəssüf ki, konservativ müalicəsi yoxdur. Yoxdur və sizə deyildiyi şəkildə cərrahi patologiyadır, əməliyyat olunmalıdır. Əslində, əməliyyat dedikdə bilmirəm, siz nə düşünmüsünüz? Göz əməliyyatları bilirsiniz, bir neçə dəqiqə çəkən... 10 dəqiqəlik əməliyyat da çox yüngül, ən yüngül göz əməliyyatlarından hesab olunur kataraktda. Mən təklif edərdim, yəni məsləhət görərdim ki, yubanmadan katarakt əməliyyatına gedilsin. Sonra evə gedirmi pasiyent? Əlbəttə, bəli, həmin gün evə yazılır xəstələr. Bu qədər. Yəni ona görə də heç onu 10 dəqiqəlik bir prosedura görə bu sualları uzadıb, vaxtı uzadıb görmək körlüğü gətirib çıxarda bilərmi? Əgər fəsadlaşmış olarsa, bəli, ikincilik glaukoma yaranacaqsa, yarada bilər. Yəni bu qədər. Bu fəsadı aparıb çıxartmaq lazım deyil. Fikrimizi tamamlayaq. Çəp gözlüklə bağlı biz söhbətimizi davam etdirək. Bəli. Çəp gözlüyün əmələ gəlmə səbəbləri, doktor, həddindən artıq çoxdur. Burada hamilə ananın bətin daxili övladı daşıyan vaxtı keçirdiyi infeksiyon xəstəliklər, uşağın travma ilə doğulması, yarımçıq doğulan uşaqlar, uşaq vaxtı uşaqların aldığı travmalar, müəyyən sindromlar var ki, yanaşı olaraq çəp gözlüklə müşahidə olunur və bayaq dediyim görmənin birinin digərinə zəif olması. Bunlar hamısı və yaxud da anadan gəlmə olaraq göz əzələsinin hansısa birinin zəifliyi çəp gözlüyə səbəb ola bilir. Çəp gözlüklə həm valideynlər, həm orta məktəbdə müəllimlər, həkimlər hamısı müştərək məşğul olmalıdır. Çünki çəp gözlükdə nə qədər erkən diaqnoz qoyulursa, əldə olunan nəticə bir o qədər də böyük olur. Vaxtında düzgün eynəyin seçilməsi, çəp görən gözdə gələcəkdə ağır bir diaqnoz olan amblyopiyanın qarşısını almış olur. Yəni göz tənbəlliyi, yəqin ki, buradan izləyən izləyicilərimizin çoxsu bu sözlə rastlaşıblar, göz tənbəlliyi. Göz tənbəlliyi nədir? Anadan olarkən uşaqlar pis görməklə doğulur. Ola bilər ki, bunu hamı bilmir. 7 yaşa qədər uşaqlarda görmə tam formalaşıb 100%-ə çatır. Əgər 7 yaşa qədər olan uşaqlarda gözdə çəplik varsa, həmin göz və müalicədən kənarda qalırsa, heç bir müdaxilə olunmursa, gələcəkdə hətta əməliyyat yolu ilə həmin gözü düzləşdirib kosmetik cəhətdən düzgün həmin xəstəni duruma gətirmə mümkündür, lakin həmin gözdə görmə olmayacaq. Yəni, heç bir dünyanın oftalmoloqları, o cümlədən Azərbaycan oftalmoloqları bu sual qarşısında, göz tənbəlliyi, amblyopiya qarşısında azizdirlər. Çünki burada doktor söhbət sinir mənşəlidir. O sinir hücrələri yəni bərpa olunmadığına görə proses torlu qişada baş verir. Valideynlər, hətta bayaq xəstəmiz vardı. Mən sual barədə danışmaq istəyirəm ki, uşağın gözündə daxilə çəplik müşahidə edir. Həmin uşaqda hətta valideyn hiss eləməsə belə, yəqin ki, burada kiçik dərəcəli belə başa düşürəm, çəplik bucağına söhbət gedir, 5-10 dərəcə çəplik bucağı, onu həkim aşkar edib, amma valideyn yox. Yenə də o uşağa düzgün müalicə və düzgün eynək təyini lazımdır. Bu zaman valideyn narahat olmasın ki, onun oğlu və yaxud da qızı ömürlük eynək taxacaq. Xeyr, çəplik bir neçə il ərzində mütəmadi olaraq eynək gəzdirdikdə əksər hallarda düzələn bir patologiyadır və sonra uşaq eynəkdən azad olur. Az öncə siz miyopiyadan bəhs etdiniz. Yalançı miyopiya nədir? Bəli, bu da son illərin çox rast gəlinən xəstəliyidir. Yenə də texnologiya ilə əlaqədar baş verir. Yalançı miyopiya olduqda da miyopiya ilə əlamətlər eynidir. Simptomatika yaxın yaxşı görülür, lakin uzağı görmək mümkün deyil, dumanlı, dağılmış görmədir. Lakin bu cür insanlar yoxlandıqda da cihaz vasitəsilə miyopiya göstəricisi çıxa bilər. Burada bir nüansı vurgulamaq istəyirəm ki, hazırda bizdə daha çox optikalarda eynək almaq daha dəbdədir deyək, amma söhbət 18 yaşa qədər olan uşaqlardan və yeniyetmələrdən, gənclərdən gedirsə, bu qətiyyən düzgün olmayan bir addımdır. Çünki əgər söhbət yalançı miyopiyadan və yaxud da göz əzələsinin spazmından gedirsə, orada mütləq şəkildə klinika şəraitində xəstəyə müvafiq dərman damcıları gözdə damızdırılaraq gözdə olan spazm götürülməlidir ki, həqiqi miyopiyanın dərəcəsi müəyyənləşsin. Yalançı miyopiyanın dərman vasitəsi
vasitəsilə tamamilə yox olduğunu görürük və bu adlanır göz əzələsinin spazmı və yaxud da göz yorğunluğu. Niyə baş verir? Yenə də fasiləsiz olaraq yaxına baxarkən müasir vasitələrlə insanlar sosial şəbəkələrdə saatlarla bilirik ki, ayrıla bilmirlər. Yəni asıllıq yaranır və göz əzələsi artıq uzağa baxarkən belə boşala bilmir. Buna deyilir tibbi akkomodasiya spazmı, el arasında göz əzələsinin spazmı. Bunun qarşısını almaq üçün yenə də həkim müayinəsindən keçmək, bu zaman əsasən eynəklər yox, müalicə tədbirləri əsasən üstünlük təşkil edir. Onlardan istifadə etmək lazımdır. Bir də əgər insan kompüter qarşısında əyləşib gün ərzində işi ondan asılıdırsa, 8 saata qədər istifadəsi varsa, tez-tez hər 10 dəqiqədən bir kompüterdən aralaşıb otağın hər hansı bir uzaq nöqtəsinə baxmaq lazımdır. Yəni yaxın uzaq göz idmanı etmək lazımdır ki, görmə zəifləməsin. Maraqlıdır. Bu hər yaşa, hər kəsə aiddir? Hər bir kəsə, bəli. Uşaqlarda daha çox vacibdir, lakin istənilən yaşda vacibdir. İstənilən yaşda bunu etmək lazımdır. Zərur gözlərimizin də idmanı var və mütləq bunu nəzərə almaq lazımdır. Bu arada ən sonda gözlərə qulluq məsələsindən nə danışacağıq biz? Çox saylı mirvari suyu ilə bağlı bizə suallar gəlir. Mirvari suyu mütləq əməliyyat olunmalıdırmı? Əməliyyat nə zaman olunmalıdır? Kimi suallar var müxtəlif. Mirvari suyu ilə bağlı biraz danışardı. Bəli, mirvari suyu əslində tibbi dildə biz buna katarakta deyirik. Az öncə də səsləndi, bəli. Bəli, gözdə olan bilirubin bulanması nəticəsində yaranan bir ciyər xəstəlikdir. Bunun müxtəlif səbəbləri var, növləri var. Ən çox qocalıq kataraktası yayılıb əhali arasında. Bundan başqa şəkərli diabet nəticəsində katarakta yarana bilir, travmatik katarakta var, travma nəticəsində yarana bilər. Bilir bulanır və insan dumanlı şəkildə, sanki tüstü içərisində, ağappaq tüstü içərisində görür hər şeyi. Burada kataraktanın bayaq dediyim kimi heç bir terapevtik müalicəsi yoxdur. Yəni katarakta yaranmayana qədər balanslaşmış, göz üçün xeyirli meyvə tərəvəzlərdən, qidalardan istifadə edərək, gözü radiasiyadan, müəyyən şüalanmadan qoruyaraq kataraktanı önləmək olar. Lakin əgər yaranıbsa, bu zaman mütləq şəkildə cərrahi əməliyyat yolu göstərişdir. Burada da kataraktanın bütün mərhələlərində yox, kataraktanın 4 mərhələsi əsas aşkarda başlanğıc, yetişməmiş, yetişmiş və tam yetişmiş katarakta. Bunların içərisində başlanğıc kataraktada hələ ki əməliyyat məsləhəti görülmür xəstələrə. Onlar müşahidə altına alınır, ildə 2 dəfə olaraq həkim müayinəsindən keçilir. Lakin yetişmiş mərhələdə individual olaraq xəstənin digər gözünün görməsi də nəzərə alınır. Xəstənin işlədiyi iş şəraiti, məsələn, əgər sürücüdürsə, burada mütləq şəkildə tezdə olsa əməliyyat olacaq, müəyyən amillər nəzərə alınır. Lakin yetişmiş və tam yetişmiş mərhələlərdə mütləq şəkildə belə xəstələr əməliyyata göstərişdir. Şəhla xanım, bu adları bizim pasientlərimiz, tamaşaçılarımız, insanlarımız necə bu adı qoyublar, onu bilmirəm. Bax, məsələn, katarakta mirvari suyu deyirlər. Bəli. İndi növbəti sual var ki, qara su mirvari suyu ilə eynidirmi? Bəli. Bu qara su dediyimiz bəli nədir? Niyə bunlar bu qara su hardan çıxdı? Çünki mən əminəm ki, belə bir diaqnoz yoxdur. Bəli. Bəli, bu hamısının adlarının doktor mənası var. Yəni, mirvari suyu ona görə deyilir ki, gözdə olan bilur normada şəffaf olmalıdır. Tamamilə şəffaf olmalıdır ki, işıq şüası bu şəffaf mühitdən keçərək gözün arxa hissəsinə, torqişaya çata bilsin. Mirvari suyu ona görə deyilir ki, katarakta zamanı həmin bilur rəngini dəyişib mirvari rəngini alır. Orada bulanmalar baş verir və mirvari rəng aldığına görə xəstəlik adlanır mirvari suyu. Görüntünün də dumanlı olmağının səbəbi odur. Yəni biz təmiz silinmiş şəffaf pəncərədən ətrafı normada necə görürüksə, gözündə katarakt olmayan insanlar da belə işıqlı aydın görürlər. Həmin təsəvvür edin ki, pəncərə şüşəsi mirvari rənginə dönüşür. Bu zaman hər tərəf tüstü, yəni mirvariyə uyğun şəkildə də ağ rəng içərisində görünür. Digər patologiya qara su, glaukoma. Bizim cəmiyyətimiz bu şəkildə adlandırır qara su. Niyə? Glaukoma göz təzyiqinin artması nəticəsində yaranan ən ağır göz xəstəliklərindən biri sayılır. Xəstəlik nəticəsində göz təzyiqi artır və gözün arxa hissəsində olan görmə siniri təzyiq nəticəsində sıxılır. Belə deyək, həmin sinirin nifləri müəyyən zaman içərisində öz funksiyasını itirir və atrofiya uğruyur. Görmə siniri atrofiya olduğuna görə onun da bilirik ki, heç bir müalicəsi yoxdur və belə xəstənin görməsi get-gedə azalır və sonda tamamilə qaranlıq zülmətə dönür. Və xəstəliyin adının bu şəkildə, yəni olması da qara su, prosesin sonunda, xəstəliyin sonunda xəstə heç bir şey görmür, oradan yaranır. Və sıra gəldi, çatdı. Mən elə proqramın əvvəlində də bəhs etdim. Bu COVID-19 koronavirusdan bəhs edirik. Yuxarı tənəffüs yollarının infeksiyasıdır dedik. Ağız və burun hər zaman maskada olur, qoruyuruq. Amma
gözlerimiz açık olur. Gözü bağlı gezmir ya çöldə, bayırdə, küçədə insanlar arasında. Gözdən yolxa bilər mi? Bəli. Bu sual da yani lazımlı sual idi bugünkü dövr için doktor. Koronavirus son iller, son ayların qorxulu bir bəlasıdır. Hətta bayaq özünüzlə vurğuladınız. 2 gün bundan əvvəl Dünya Səhiyyə Təşkilatı pandemiya elan etdi bu virusu. Əvvəllər yalnız havadancı yolu ilə yoluxma qeydi alınırdısa, Çin elm adamları onun həm də kontakt yolu ilə yoluxmasını aşkar etdilər. Yəni, xəstələnmiş insanların paltarlarından onlara toxunmaqla fiziki təmasla çəkilənmiş səthlərdən, məsələn, nəqliyyatdan, ümumi istifadə olunmuş oturacaqlardan, əl tutacaqlardan istifadə edərkən, bizim əlimiz əgər çəkilənirsə bu virusla və həmin əlimizlə biz gözümüzə, burnumuza, ağzımıza toxunuruqsa, bu xəstəliklə yoluxma şansımız böyükdür. Niyə? Çünki bu virus gözün selikli qişası, konyuktivanın selikli qişasından yoluxur. Burun suyu ilə, ağız suyu ilə, tüpürcəklə keçən bir virusdur. Həm də nəzərə alsaq ki, bir dəqiqə ərzində insan özü də bilmədən 15-16 dəfə əlini üzünə, gözünə, burnuna toxundurur. Yəni yoluxma şansı böyükdür. Ona görə də nə etmək lazımdır? Tez-tez əlləri sabunla yumaq, isti su ilə. Sabunla yumaq 20 saniyədən az olmamalıdır. Bacardığımız qədər evdə övladlarımıza da başa salmalıyıq. Əllərimizi üzümüzə, gözümüzə vurmamalıyıq. Ümumiyyətlə bu vərdişdən imtina etməliyik. Xüsusilə əlləri sabunla yumaq yeməkdən bilavasitə öncə olmalıdır. Və bir də onu qeyd edeyim ki, koronavirus infeksiyası da digər kəskin respirator virus infeksiyaları kimi yoluxduqdan sonra göz əlamətləri ilə özünü göstərə bilər, konyuktivit verə bilər, yəni gözlərin qızarması, sulanması, çəkilənib göz qapaqlarının bir-birinə yapışması. Yəni adi qrip xəstəliyində necə göz əlamətləri ağırlaşması mümkündürsə, koronavirusda da bunlar mümkündür. Növbəti bir tamaşaçı sualımız vardı. Gözün birində atrofiya varsa, digərində də ola bilərmi? Deyərdim ki, xeyir, doktor. Çünki hər gözdə olan görmə siniri ayrı-ayrılıqda görmə sinirdir və onlar yalnız beyində çarpazlaşaraq beynə ötürülürlər. Ona görə də narahat olmasın. Gözün birində olan atrofiya digərinə təsir eləmir. Sadəcə baxır, hansı səbəbdən yaranıb bu atrofiya. Əgər bayaq dediyimiz glaukoma nəticəsində yaranıbsa, digər göz mütəmadi olaraq müşahidə altında. Avtomobil qəzası zamanı oldu. Ha, avtomobil qəzası ola bilər ki, orada əlaqəsi olmasın. Yəni gözün özünün birincili xəstəliyi ilə əlaqədar yaranıbsa, digər gözdə də həmin xəstəlik yaranaraq atrofiya səbəb ola bilər. Belə, hər halda müraciət etmək lazımdır. Zamanımız çox azdır, ona görə gözlərə qulluqla bağlı və ümumiyyətlə tamaşaçılara tövsiyələrinizi gəlin dinləyək. Nəzərə alsaq ki, bir hal-hazırda Ümumdünya Səhiyyə Təşkilatının rəsmi şəkildə pandemiya elan etdiyi bu COVID-19 koronavirus kimi tanımımız bir infeksiya. Az öncə söylədiniz ki, gözdən, yəni seyikli qişadan keçirinə fərq var, ağzın seyikli qişasıdır ya göz qapağının alt tərəfidir. İkinci tərəfdən küləklər şəhərində yaşayırıq. Üçüncü tərəfdən qarşıdan günəşli fəsil, mövsüm gəlir. Bu da var. Və bütün bunları nəzərə alaraq, ümumiyyətlə, xəstələrin də sayının nə qədər hansı xəstəlikdən çox əziyyət çəkdiyini siz daha yaxşı bilirsiniz. Bütün bunları nəzərə alaraq istəyərdim, ümumi mənada gözlərimizin qayğısına necə qalmalıyıq bu haqda tövsiyələrinizi bütün tamaşaçılarımıza bildirəsiniz. Hava şəraitini nəzərə alsaq, bayaq kataraktadan danışdıq. Ən çox katarakta dünya əhalisi arasında Hindistanda rast gəlinir. Niyə? İsti ölkələrdə günəşin təsir nəticəsində katarakta sürətlə çox yayılır. Azərbaycanda ona görə də isti havalarda, məsləhətdir ki, insanlar gün eynəklərindən istifadə etsinlər. Küləkli havalarda da yenə də eynəklər istifadə olunmalıdır. Çünki onlar küləyin təsiri nəticəsində konyuktiva qalınlaşır. Pterigium dediyimiz diaqnoz var, tez-tez rastlaşırıq. Katarakta özü, yəni havadan qorunmaq lazımdır. Qapalı ofislərdə son illər kompüter görmə sindromu adlı diaqnoz var göz haqqında. Texnologiyanın inkişafı ilə əlaqədar olaraq yaranıb. Bundan necə qorunmaq olar? Sadəcə hər yarım saatdan bir 40 dəqiqədən bir 10-15 dəqiqə aktiv istirahət. Mümkün deyilsə pəncərədən heç olmasa uzağa baxmaq, çölə baxmaq. Monitor insanın gözündən 50-60 cm kənarda olmalıdır. Yaxşı olar ki, ya göz istiqamətində, gözlə eyni məsafədə və yaxud da 10 cm göz almasından aşağı olsun monitor. Bundan başqa pasiv həyat tərzinə yox deyək, insanlar televizorun qarşısında saatlarla həyat tərzi keçirməsinlər, həmçinin uşaqları da təmiz havada aktiv gəzinti, idman növləri, baxın müxtəlif rəqslər, üzgüçülük, idman növü, stolüstü tenis oyun, top oyunları, bunlar hamısı görmənin qüsurlarının ciddi şəkildə qarşısını alır doktor.
Bir də qidada rasional qidalanma, göz üçün lazımı olan, xeyirli olan vitamin və mikrolimitlərlə zəngin, balanslaşdırılmış qidalanma. Burada əsasən lütein, mis, mangala zəngin, sinklə zəngin qidalardan söhbət gedir. Karotinoidlərlə zəngin olan meyvə və tərəvəzlər. Bir neçəsinin adını çəkə bilərsiniz. Rəngi sarı və narıncı olan bütün meyvə tərəvəzlər başda kök durur, ispanaq, səbətində duran meyvə. Bəli, portağaldı, sarı, limon, yumurta sarısı, balıq və balıq məhsulları və xüsusi olaraq bildirərdim ki, miyopiyalı xəstələrdə süd və süd məhsulları. Çünki onlar gözün sklerasını bərkidir və gələcəkdə miyopiyanın progressivləşməsinin qarşısını alır. D vitamininin görməyə bir faydası var? Əlbəttə ki, çox böyük bir faydası var. D vitamini, onlar hamısı balıq yağları, torlu qişada görməni artırır və bütün uşaqlara biz mütəmadi olaraq onu tövsiyə edirik. O zaman icazənizlə, Şəhla xanım, Depavit D3 D vitaminini sizə də bütün həmkarlara olduğu kimi... Bəli. Hədiyələri var, mən sizə təqdim edirəm. Təşəkkür edirəm sizə, minnətdaram dəvətimizi qəbul edib, iştirak etdiniz və faydalı tövsiyələrinizə görə. Studiyamızın qonağı StarLab Tibb Mərkəzindən dəvətli həkim oftalmoloq Şəhla xanım İsmailzadə idi. Biz fərqli mövzuları gözlərimizlə bağlı müzakirə etdik. Ümid edirəm ki, faydalı olduq və siz də bundan yararlanacaqsınız. Az sonra daha iki həmkarımla bərabər fərqli bir mövzunu müzakirə edəcəyik. Bizimlə qalın.